İran mənşəli qırmızı aypara təşkilatıdır. Norveçdə yaşayan İranlıların yaratdıqları bir könüllü təşkilatdır və bugün Nobel sülh evi qarşısında etiraz aksiyası keçirirlər. Deməli, təşkilatın əlaqələndiricilərindən birinin dediyinə görə artıq bugünə qədər İranda 355 nəfər güllə ilə polis tərəfindən öldürülüb və başqa ölənlər də var. Bunlardan 55-i uşaqdır və əksəriyyəti də qadınlardır. Və bu tədbirlərin çoxlu müxtəlif ölkələrdə və eyni zamanda bizim vətəndaşlarımız, soydaşlarımız tərəfindən təşkil olunmasını da vacib hesab edirəm və çalışıram ki, belə tədbir olanda iştirak edeyim. 19 noyabr, Oslo.